Əmanətlərin tam sığortalanması haqqında qanunun müddəti artırılacaq. Bu barədə Real TV-nin efirində Banklar Assosiasiyasının rəhbəri Zakir Nuriyev məlumat verib. O qeyd edib ki, söz gedən qanunun müddəti 2020-ci ilin aprelin 5-nə kimi uzadılır. O qeyd edib ki, bu dövr ərzində yeni sistem həyata keçiriləcək. Bu sistem özlüyündə 100 min manata dək və 10 min dollar ekvivalentində olan əmanətlərin sığortalanması ilə nəticələnəcək. Azərbaycanda ilk dəfə sahibkarların bank hesablarındakı pullar sığorta ediləcək. Zakir Nuriyev bildirib ki, fiziki şəxs olan sahibkarın hesabında 20 min manata qədər vəsaiti varsa, bu əmanətlər yeni qanun layihəsinə görə sığortalanacaq. Bilirsiniz ki, insanlar öz daşınma əmlaklarının alqı-satqısını həyata keçirdilər. Bu zaman notariusun depozit hesablarında qalan vəsaitlər sığortalanmış olmurdu. Lakin mahiyyət etibarilə bu əmanətlərin depozitlərinin bərabər tutulan vəsait idi. Ona görə də yeni qanun fiziki şəxslərin əmlakların alqı-satqısı zamanı notariusların depozit hesablarında olan vəsaitlərinin də tam şəkildə sığortalanmasını təmin edəcək. İndi bərpa dövrü başlayır. Geniş miqyaslı quruculuq işləri aparılacaq. Əlbəttə ki, Azərbaycan şirkətləri ilk növbədə bu işlərdə iştirak edəcək və bizim üçün dost olan ölkələrin şirkətlərində biz dəvət edəcəyik. Daha doğrusu, artıq dəvət etmişik. Mən çox istərdim ki, İtaliya şirkətləri bu işlərdə, yəni bərpa yenidən qurma işlərində fəal iştirak etsinlər. Bunu Prezident İlham Əliyev İtaliya Deputatlar Palatasının sədr müavini Ettore Rosatonun başçılıq etdiyi nümayəndə heyətini qəbul edərkən deyib. Dövlət başçısı əlavə edib ki, İtaliya tərəfinə artıq bu təkliflər verilib. Yaxın günlərdə video konfrans vasitəsilə ilkin təmaslar olacaq. Əlbəttə, bir daha demək istəyirəm ki, dost ölkələrin şirkətləri bu işlərdə iştirak edəcəklər. Əsl dostluq isə özünü çətin anlarda biruzə verir. Bizim üçün də bu müharibə eyni zamanda onu göstərdi ki, Azərbaycanın əsl dostları kimlərdir, hansı ölkələrdir. Biz dostluğu qiymətləndirən xalqıq. Sizin Azərbaycana səfəriniz bir daha onu göstərir ki, İtaliya doğrudan da Azərbaycanın əsl dostudur. Bir daha xoş gəlmisiniz. Azərbaycanda gündəlik koronavirusa yoluxanların və ölənlərin sayı kəskin artıb. Belə ki, artıq gündəlik yoluxmalar 4000 nəfərin üzərindədir. Yoluxmaların qarşısını almaq üçün 2 həftəlik 3 günlük iş sistemi təklif olunur. Dekabrın 15-dən 2 həftəlik 3 günlük iş sisteminə keçirilə bilərmi? Bununla bağlı Danışan Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikasının dosenti Ədalət Rüstəm bildirib ki, Azərbaycanda 15 gün həftədə 3 günlük iş sisteminə keçirilə bilər. İş günlərinin azaldılması yoluxmaların sayında azalmaya səbəb ola bilər. Digər günlərdə isə SMS icazə sistemi tətbiq edilə bilər. Bundan əlavə, 2 həftəlik biz aprel ayındakı sərt karantin rejiminə keçə bilərik. Çünki yoluxmaların sayı günbəgün artır. Artıq ailəliklə yoluxma halları çoxalıb. Biraz əvvəl bir pasientlə danışdım. Ailəsindəki bütün insanlar koronavirusa yoluxub. Real rəqəmlər 4300 deyil, yəni çoxdur. 4300 sadəcə analiz verən və həkim müayinəsindən keçən insanların statistikasıdır. Təcili karantin rejimi sərtləşdirilməlidir. Yanacaq doldurma məntəqələrində benzin limitlə satılmalıdır. Hər maşına 5 litr. Bundan əlavə, kafe, restoranlar, aptek və marketlərdən başqa digər ictimai yaşayış obyektləri bağlanmalıdır. 2 həftə karantin rejimi sərtləşsə, yoluxmaların sayında azalmalar ola bilər. Paşinyan Rusiyanın silah sənayesini tənqid edib. Pravda.az xəbər verir ki, Ermənistanın baş naziri Nikol Paşinyan xalqa video müraciətində müharibədəki məğlubiyyəti zamanında alınmış silahların effektsizliyi ilə əlaqələndirib. Bildirib ki, OSA AK Zenit raket sistemlərinin səmərəsizliyi üzbatından hava hücumlarını dəf etmək mümkün olmayıb. Müharibə zamanı göyləri qoruyan sistemlər işləmədi, deyən Paşinyan bu sistem üçün Rusiyaya 42 milyon dollar ödənildiyini xatırladıb. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanın 8 dekabrda, yəni bugün baş tutacaq Bakı səfərinin gündəmindən bəzi təfərrüatlar məlum olub. Publika.az xəbər verir ki, Azadlıq meydanında vətən müharibəsinə həsr olunan paradda iştirakı nəzərdə tutulan Türkiyə Prezidenti Silahlı Qüvvələrinin Ali Baş Komandanı İlham Əliyevlə bircə Qarabağda döyüşən qəhrəman əsgərləri salmayacaq. Ərdoğan Qarabağda təhlükəsizliyin daimiliyində Türkiyənin Azərbaycana dəstəyini şəxsən təqdim edəcək. Paraddan sonra gündəm məsələ Türkiyə-Naxçıvan xətti olacaq. Dağlıq Qarabağ zəfərinin ən əhəmiyyətli qazanclarından biri olan Naxçıvan dəhlizinin qurulması və Azərbaycanla Türkiyənin quru yolunun birləşdirilməsi masadakı ən əhəmiyyətli mövzudur.
Müxalif siyasətçinin işlətdiyi bu sözlər çox təhlükəlidir və ölkəni vətəndaş müharibəsinə sürükləyir. Konkret Nöqtaz xəbər verir ki, bu sözləri Ermənistanın birinci prezidenti Levan Terpetrasyan müxalifətin baş nazir postundan dirəl sürdüyü Vaziye Manukyanın mitingdə Paşinyan nə qədər tez istifaya geçsə, onun üçün bir o qədər yaxşıdır. Əks halda qəzəblənmiş xalq onu parçalayacaq sözlərini şərh edərkən deyib. Əgər bu sadəcə söz olsaydı ciddi narahatlıq yaratmazdı. Ancaq Manukyanın tərəfdarları olan və baş nazirin iqamətgahını mühasirəyə alan çox minlik kütlə açıq şəkildə zorakılığa hazırlıqdan başqa bir şey deyil, deyə Petrosyan bildirib. Keçmiş prezident baş nazir Paşinyanın mövqeyini də təhlükəyə sayıb. Onun sözlərinə görə Paşinyanın son çıxışı və istifaya getməməklə bağlı retorikası konfrontasiyaya hazırlığına işarədir. Hər ikisinin parlamentdə baskın təcrübəsi var. Manukyan 1996-cı ildə, Paşinyan 2018-ci ildə bunu edib. Əgər 2018-ci ildə Respublikaçılar Partiyası Paşinyana güzəştə getdisə, Paşinyanın indiki davranışları göstərir ki, o, ən xırda güzəştə də hazır deyil. Petrosyan deyib ki, Paşinyan getməlidir, ancaq daxili toqquşmalarla deyil, konstitusion mexanizmlərlə. O, xalqa çağırış edib və insanları hakimiyyətin və müxalifətin provokasiyalarında iştirakçı olmamağa çağırıb. Qeyd edək ki, vətən müdafiəsi hərəkatında birləşən 16 partiya keçid hökuməti yaratmaq və seçkilərə getmək üçün müvəqqəti hökumətin baş nazir vəzifəsinə Manukyanın namizədliyini irəli sürüb. 44 gün davam edən vətən müharibəsində şəhid olan bir sıra hərbi qulluqçuların məhkum olan valideynləri azadlığa buraxılıb. Konkret Nöqtazın əldə etdiyi məlumata görə torpaqlarımızın işğaldan azad olunması uğrunda şəhid olan Əsgər Məmmədovun atası Zaur Balışoğlu Məmmədov, şəhid Şahgündüz Cabarovun atası Habil Mütəllimoğlu Cabbarov, şəhid Elsəvər İbrahimovun atası Etibar Rəşidoğlu İbrahimov və şəhid Kamran Seyfullayevın atası Cəlal Sənhanoğlu Seyfullayev azadlığa çıxıblar. Qeyd edək ki, azadlığa buraxılan şəxslər müxtəlif maddələrlə məhkum olunmuşdu. Dağlıq Qarabağda atəş kəsə nəzarət üzrə birgə monitoring mərkəzinin fəaliyyətə başlamasına hazırlıqlar tam sürətlə davam edir. Konkret Nöqtəz Anadolu Agentliyinə istinadən xəbər verir ki, bu barədə Türkiyənin Milli Müdafiə Nazirliyinin rəsmi nümayəndəsi Şəbnəm Aktob bildirib. Onun sözlərinə görə, Türkiyə mütəxəssisləri Ermənistan Silahlı Qüvvələrinin bölmələrindən azad edilmiş ərazilərin minalardan təmizlənməsi məsələsində Azərbaycan ordusuna kömək edirlər. Türkiyə mütəxəssisləri Azərbaycan hərbiçiləri üçün təlimlərdə iştirak edirlər. Türkiyə sonra da Azərbaycan xalqının ədalətli mübarizəsinə dəstək verməyə hazırdır, deyə Aktop bildirib. Dağlıq Qarabağ münaqişəsi anlayışı artıq işlədilməməlidir. Qarabağ Azərbaycandır və nida. Əlbəttə, gərginlik hələ uzun müddət davam edəcək, çünki Ermənistan ictimaiyyəti məğlubiyyət acısını yaşayacaq. Onlar qisas almaq istəyəcək ki, bu da prinsipcə indiki mərhələdə mümkün deyil. Bu sözləri Axar Nöqtəzi açıqlamasında beynəlxalq münaqişələr üzrə ekspert Yevgeni Mikhailov bildirib. Onun sözlərinə görə Ermənistan dövlətin saxlanması haqda düşünməlidir. Amma bir ay keçməmiş ölkənin yeni Xarici İşlər Nazirliyinin başçısı münaqişə ritorikasını gücləndirməyə başlayıb. Ermənistan tərəfinin Azərbaycan ərazilərinə vurduğu zərbələrdən danışan ekspert vurğulayıb ki, talan edilmiş abidələr, qəbirlər və dağıdılmış şəhərlər beynəlxalq hüquq normaları üzrə işğalçı ölkəyə qarşı irəli sürülmüş iddiaya daxil edilməlidir. Fikrimcə, Azərbaycana dəyən ziyanın dəyəri daha əvvəl səsləndirilən rəqəmlərdən qat-qat çoxdur. Qeyd edim ki, İrəvanın pulu yoxdur. Əgər ona borc verilsə, bu bir neçə nəslin əsarəti olacaq. Digər tərəfdən xatırladaq ki, 2-ci Qarabağ müharibəsinin başlanğıcında dünyanın hər yerindən erməni iş adamları təklif edirdilər ki, Azərbaycandan ermənilər üçün Qarabağ torpağını satın alsınlar. Buna əsaslanaraq İrəvana Zəngəzuru və Bakı üçün vacib olan digər strateji obyektlər verməyi təklif etmək olar ki, bu da işğal dövrünün fəlakətli borclarının silinməsi ilə nəticələnir.